Süfrələrin əvəz olunmaz çoban salatının tərkibi olan pomidor və xiyar birlikdə istehlak edildikdə orqanizmə zərər verir. Alimlər iddia edir ki, xiyar və pomidor eyni vaxtda yeyiləcək qida deyil. Bu iki tərəvəz mədəyə çatdıqda fermentasiya başlayır. Pomidorun turşuluğu, xiyarın isə çətin həzmi mədədə müəyyən problemlər yaradır. Bu iki tərəvəz eyni vaxtda istehlak edilməməlidir. Xüsusilə həssas mədəsi olanlar diqqətli olmalıdır. Sağlam qidalanma və həyat təklifləri ilə diqqət çəkən Türkiyəli professor doktor Canan Karatay, həzm müddətləri fərqli olan pomidor və xiyar müxtəlif vaxtlarda həzm olunduğu üçün mədə və bağırsaqlarda problem yaratdığını bildirərək, bu qidaları eyni vaxtda yeməməyi təkidlə məsləhət görür.